Prezident İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyanın oktyabrın 24-də Kazanda keçirilən görüşündə Bakıda həbsdə olan ermənilərin qaytarılması məsələsi də müzakirə olunub. Publikas xəbər verir ki, bu iddia ilə Hraparak nəşri çıxış edib. Nəşrin iddiasına görə görüşdə iştirak edən Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan COP29 tədbirinə qədər bir neçə erməni hərbçinin qaytarılması təklifini irəli sürüb. Bildirib ki, bu baş tutsa tədbirdə iştirak etmək üçün şəxsən Bakıya gedəcək. Stat. Azərbaycan prezidenti bu məsələyə heç bir reaksiya verməyib. Əvəzində Paşinyandan soruşub ki, Ruben Vardanyanın azad edilməsini niyə istəmirsiniz? Statın sonu. Paşinyan da cavabında bildirib ki, sizin onu verməyəcəyinizi bilirəm, deyə nəşir yazır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.